O bir əsgər. O bir kəşfiyyatçı. O Azərbaycan türkü. O bir qəhrəman. Qarabağ müharibəsi iştirakçısı. Azərbaycan bayrağı ordeni kavaleri. Kəşfiyyat diversiya dəstəsinin komandiri İbad Hüseynli. Doğum tarixi 1971-ci il. Doğulduğu yer Azərbaycan Respublikası Xocavənd rayonu Muğanlı kəndi. Hərbi xidmət 1988-ci il Sovet ordusu. ...1980-ci illərin sonu. Dünyaya meydan oxuyan Sovet dövlətinin siqutunun başlanğıcı. İndiki Rusiya Federasiyasının uzaq şərq vilayətinin Vlagovensk şəhəri. 1988-ci ildə doğma Muğanlı kəndindən hərbi xidmətə gedən İbad Hüseyninin heç ağlına da gəlməzdi ki, sırasında olduğu Sovet ordusu bir gün onun vətəninə qənim kəsiləcək. Əli yalın adamları, gənc, uşaq, yaşlı demədən hər kəsi amansızlıqla qətlə yetirəcək. Gənc İbad Hüseynli dünyaya meydan oxuyan rejimə qarşı çağırış etdi. Azərbaycanda baş verən hadisələri gizli saxlamağa çalışan Sovet generallarına tabi olmadı. Bu ordu mənim ordum ola bilməz. Onun əli millətimin qanına boyanıb, dedi. Və sıralarında olduğu hərbi hissədə xidmət etməkdən imtina etdi. Müddətsiz aclıq aksiyasına başladı. Aksiyaya 15 Azərbaycanlı əskərlə bərabər qonşu hərbi hissədəki əskərlər də qoşuldu. Yüzdən çox Azərbaycanlı əskərin rejimin generallarına qarşı dayanması qalibiyyətlə bitdi. Amma tələblər davam edirdi. Bizi təcili Azərbaycana göndərin. Vətənimizin dar günündə biz onun əskərləriyik. Bizi burada saxlaya bilməzsiniz. İbad Hüseynlinin qətiyyətli çıxışları, həm yerlərinin ətrafında bir olması ordu zabitlərini çıxılmaz vəziyyətdə qoymuşdu. Onlar hər hansı bir əmir verməkdə aciz idilər. İbad Hüseynli bizi təcili Azərbaycana göndərin deyərək israrla tələb edirdi. 4 ay davam edən qarşı durmadan sonra generallar, İbad və onunla birlikdə mübarizə aparan əskərlər ordudan tərxis olunsun əmrini verdilər. Rusların Kafkaski Zver adlandırdıqları İbadın ilk böyük qələbəsi buradan başladı. Artıq Qarabağda da ermənilər dinç yaşayan yerli Azərbaycanlıları sıxışdırmağa başlamışdılar. Qarabağda könüllülərdən ibarət özünü müdafiə dəstələri yaradılırdı. İbad Hüseyninin doğma kəndinə dönüşü könüllüləri bir az da ruhlandırdı. İbad vətəninin müdafiəsi üçün kəşfiyyat qrupu yaratdı. Ərbistan bütün döyüş əməliyyatları, hər şey bax burada yəni, olub. Bax burada mən getmişəm kəşfiyyata, kəşfiyyat məlumatlarını gətirmişəm. Komandalar gəlib burada bütün döyüşün taleyini burada yəni, həlləmişəm. Bəzən kəşfiyyatçılar günlərlə kəşfiyyata getdikləri yerdə qalmaq məcburiyyətində qalırdılar, dözürdülər. İbad Hüseyninin özünün dili ilə desək, əskərlərə qəddarcasına keçdiyi təlim onları bütün əziyyətlərə dözümlü etmişdi. Hazırlıq təlimləri saatlarla bitməzdi. Əskərlər döyüşə getdikləri zaman sevinə-sevinə gedərdilər. Ölümün gözünə dik baxa-baxa. Orucu çıxmaq mümkün öldü həftələrlə qalırdı deməndən içərisində. Yəni, acacına, susuna, yəni, qalırdı, dözürdü. Mən o qədər hazırlamışdım ki, uşaqları, yəni, qalırdı, yəni, dözürdü.
İbad siqaret çəkməz, içki içməzdi. Əskərlərinə də hər ikisindən uzaq olmağı tövsiyə etmişdi. Kəşfiyyatda siqaret olmaz. Qoxusuna görə ələ keçə bilərsiniz deyərək, sözündən çıxan əskəri qubbaq deyilən cəza otağına göndərərdi. Mən də xərəcəm bu iləydi. Bir ara buradan çıxanda baxdım ki, yerdə siqaret var. Siqareti gördüm, əskərləri düzdüm, 4 dənə əskər çağırdım içəriyə. Dedim, dedim ki, bir dənə çadırı sərdim yerə, böyük hərbi çadırı sərdim yerə. Dedim, 14 nəfər, 14 nəfər götürsün. Yəni çox şey, bu qeyradı bir şeydir. 4 nəfər onu götürdüm, qoydum bu çadırın üzərinə. Bir çadırı 4 nəfərə götürdüm. Öndə bunlar, sanki, sanki kimsə ölmüş kimi. Öndə bunlar, arxasınıza əskərlər, hamısı hükmətdə qaldı. Dedim, yəni bir uzaq bir yerə apartdırdım bunu. Dedim ki, 7 metr dərində qazın bastırın. Bunlar cəzanın baxsın. Bütün bunlar əskərləri qorumaq üçündür. Döyüşlərin önündə özü gedərdi. Güllə mənə dəysin, əskərlərim sağ salamat geri dönsünlər. Orada döyüşənlər hamısı bizim üçün, mənim üçün eyni, bizim üçün eyni idi. Biz heç kimə fərq qoymurduq, yəni ibadı heç kimdən üstün tutmazdıq. Hamısı bizim qardaşlarımız idi. Sağlığında şəhid olmuş əskərlərin divardan asılmış şəkillərinin tam mərkəzində öz şəklini asmışdı ibad. Qoy şəklim orada olsun. Orada torpağa biraz daha yaxın hiss edirəm özümü deyildi. Qardaşlar məcbur edildi ki, bunun şüa düşməsi olar da, generallar da məcbur, hamı məcbur edildi ki, mən sevinəmizi çıxardım da, şüa düşməsi olar. Dedim, yox, mən xətərdən artıq görəm ki, qoy, qalsın orada. Şəhid olmaq özə bir şərəfdir. Torpaq uğrunda şəhid olmaq şərəfdir. Hər əməliyyata getdiyində kəşfiyyatçı dostları ilə sanki sonuncu dəfə görüşür kimi vidalaşırdı. Qəlbindəsə ölüm sevinməsin qoy. Türk ölər, dönməz. Şüarı ilə kəşfiyyata gedər, əskərlərdə də dönməzlik əqidəsi yaradardı. Xatırladıqca həm kövrəlir, həm də qürur hissi ilə söhbətini davam edirdi. Ən çətin, amma mənim üçün ən gözəl günlər burada keçib. Burada gündüzü gecə, gecəni isə gündüzə çevirmişdik. Əsl kəşfiyyatçı həyatı yaşayırdıq bu divarlar arasında. Ən çətin günlər idi, amma mənim üçün o ən gözəl günlər idi. Bax, mən bu dayandığım bu pəncərələri qara parçayla tutmuşdum. Yəni, gecənə gündüzün yerini dəyişmişdim. Bizim üçün, mənim üçün gündüz gecə idi. Çünki mənim bütün kəşfiyyatlarım gecə baş verdi, gecələr gedirdim. Mən gecə gözüm çox iti görərdi, qulağım çox iti eşələrdi. Yəni, mən bütün navarda bütün o kəşfiyyat xarakterli şeylər məndə cəmləşmişdi. Ermənilərin planı Kür çayına çatana qədər irəliləməkdi. İbad və kəşfiyyatçı dostlarının gətirdiyi məlumatlar ermənilərin bütün planlarını alt-üst edirdi. İbad gözlənilməyən anda və gözlənilməyən yerdə peyda olurdu. Ermənilər İbadın gəlişinə xüsusi hazırlıq görürdü. Amma hər dəfə də cəhdləri boşa çıxırdı. Məndə bir hissiyyət var ki, mən həmişə onların o, yəni o tələsindən yayınardım. Heç bir vaxt onların mən hiləsinə girməzdim. İbadın 6-cı hissi güclü olduğundan ermənilərin qurduğu tələdən xilas olmağı bacarırdı. Elə olub ki, ermənilərin içində mən bizə koordinat verdimişəm, yəni gözüm görə-görə toplarla vurdumuşam. Demişəm, sağa sola, yəni dəqiq vurdumuşam. Avo çağırırdılar onu. Xocalı və Qaradağlı faciəsini törətmiş beynəlxalq terrorçu, Asala terror təşkilatının lideri Monte Melkanyanı. Xüsusi tapşırıqla göndərilmişdi Azərbaycana. Məqsəd, Ulu Öndər Heydər Əliyevin hakimiyyətə gəlişinə mani olmaq, sui-qəsd və Qarabağ torpaqlarını zəbt edib bütöv Ermənistan yaratmaq. Tündü insanın tək madraslı, anın tək, aç gedək, bagul cimək.
artıq Qarabağ torpaqları itirilmək üzrə idi. Avo istədiyinə nail olurdu. Bunun qarşısı alınmalı idi. İbad Hüseynli xüsusi tapşırıq aldı. Avo məhv edilməlidir. İbadı döyüşə göndərənlər onun öz qardaşları idi. Yəni onun komandirləri onun qardaşları olublar. Ona komanda verən öz qardaşları idi. Yəni təsəvvür eləyin, qardaş qardaşı göndərir döyüş əməliyyatına. Ən çətin yerə, ən öndə gedən bir insan kimi göndərirdi. Bu tapşırıq İbadın ürəyincə oldu. Kəşfiyyatçı olaraq Muqaniçənlə üz-üzə gəlməyi o özü də istəyirdi. Həm təcrübəli, həm özünə güvənli xüsusi hazırlıqlı 35 yaşlı Avo 21 yaşlı gəncin qarşısında diz çöktü. Bağışlanmasını istədi. İbad əhv etmədi. Qana qan deyib bu çağırılmamış qonağı layiq olduğu kimi cəzalandırdı. Köpəyoğlu. 1993-cü il iyunun 15-də Azərbaycan öz xilaskarını qarşılayır. Heydər Əliyevin hakimiyyətə qayıdışı ermənilərin ən böyük məğlubiyyəti idi. Xocavənd istiqamətində döyüşən əskərlər Ali Başkomandanın öz yerini tutduğundan ruhlanaraq erməniləri bir neçə kilometr arxaya atdı. Gördüyünüz bu ərazi daşlı təpadlanır. Biz hal-hazırda dayandığımız yerdən dəfələr İbad Hüseynin başçılığı altında kəşfiyyat qrupu dəfələrlə erməni tərəfi adlayaraq müxtəlif döyüş tapşırıqları yenitirmişik və bu döyüşlər nəticəsində, hərbi əməliyyatın nəticəsində bizim döyüş mövqələrimiz kilometrlərlə irəli çəkilmişdir. ...1992-93 illərdə Xocavənd rayonunun döyüş mövqələrindən biri məhz bu yerdə yerləşirdi. Və bura məhz o yerdir ki, 1994-cü il 10 apreldə İmum Milli Liderimiz Heydər Əliyev burada Səngərdə döyüşçülərlə görüşməyə gəldi. Azərbaycan və Ermənistanın silahlı qüvvələrini bir-birindən ayıran, cəbhə xəttindən cəmi 2-3 kilometr aralıda, Dağlıq Qarabağın ərazisində yerləşən, üzərində İbad Hüseyninin saçdığı Azərbaycan bayrağı dalğalanan Nərgiz Təpə. Xocavənd rayonunun işğal altında olan ərazisində mövqe tutmuş ermənilər bu yeri atəşə tutmağa cürət etmir. Çünki üzbəüz mövqelərdə Azərbaycanın milli ordusunun bölmələri dayanıb. Bu bölmələr məhz İbad Hüseyninin səyi nəticəsində 15 kilometr düşmən tərəfdə qurulmuşdur. Əgər ermənilər bu tərəfə atəş açsa, atılan hər atəşin cavabı 10 qat qaytarılacaq. İbadın əməyi, İbadın səyi, İbadın qorxmazlığı, İbadın cəsarəti sayəsində biz burada hal-hazırda yaşayırıq. Ona belə Bütün o yaşlıları deyirəm, hamımız ölənə qədər minnətdarıq. Elə cəsur olanlar tarix təhdə yetişdirər. Sonuncu əməliyyatdan geri dönərkən İbad və kəşfiyyatçısı Akif Sultanov minaya düşdü. Akif həlak oldu. Akif sürdü bura. Şəhid oldu. Onun müəyyən qalıntıları, qırıqları bax burada bastırılıb bir abidə gəldi. İbad ağır yaralandı. 28 gün komada qaldı. Boğaz maşını idi. Rəhmətli oturdu maşına. Mən dedim maşını xoğda sür gedək. Mən də oturdum. Mən tərəf qapı bağlanmırdı. Xarab idi. Ağac tağıb Yəni, bağlıydıq. Deməli, o azı maşını yerindən dəvərdən də o taxta düşdü yerə. Dedi, saxlayın, dedim, yox, saxlama. Mən də bir əzərbəşmişdim, dedim, yox, saxlama. Sür, qapını qoluma tutdum. Yorulmuşdum. Elə qapını qoluma tutub, yatdım. Yəni, yadımda qalan budur. Bir də sonra avəldim ki, qostadı. Yaşaması sual altında idi. İbad həyatla ölüm arasında mübarizə aparırdı.
və o bu sınaqdan da çıxdı. İbad Hüseynli bir qəhrəmandır. Ona sən xalqımızın milli qəhrəmanısan, dedi ulu öndərimiz Heydər Əliyev. İbad Hüseynli Azərbaycan türküdür. O bütün türk dünyasının qəhrəmanıdır. İbadın qəhrəmanlığını qiymətləndirən qardaş Türkiyənin, demək olar ki, bütün şəhərlərində qəhrəmanla görüşlər keçirilir. Qarabağ həqiqətləri onun dilindən eşidilir. Qəhrəman Maraşda aldığı şərəf ordeni, Türkiyə Cumhuriyyətinin Cumhurbaşqanı Rəcəb Tayyip Erdoğanla və Başbakan Əhməd Davudoğlu ilə görüşləri Türk gəncliyinə örnək olan İbad Hüseynli qəhrəmanlığına verilən ən böyük dəyərdir. Azərbaycanı azadlığa gətirən oğullar sırasındadır İbad Hüseynli. Şəhid olmasa da, şəhidlik zirvəsinə qədər ucalan Azərbaycan əsgəridir. Dayandığım bu məkan və buradan o tərəfə olan bütün torpaqlar artıq Dağlıq Qarabağ torpağı sayılır. Başımın üzərində Azərbaycan bayrağı, sağ tərəfdə Qarabağ, sol tərəfdə çağırır, Qarabağ çağırır sözləri. Qarşıda isə düşmən tapdağı altında olan Dağlıq Qarabağ torpaqlarımız. Bu torpaqlar bizi çağırır. Ali Başkomandanın əmri ilə biz hər an o torpaqları azad etməyə hazırıq. Biz müharibə istəmirik. Biz çalışırıq ki, məsələ sülh yolu ilə həll edilsin. Biz hələ ki, danışıqlara sadiq qalacağıq. Ancaq bir də demək istəyirəm ki, səbrimiz tükənir və Azərbaycan ordusu hər an Ali Başkomandanın əmrini yerinə yetməyə hazırdır. Buna qadirdir.